Çox sağ olun, minnətdarıq. Opera Balet Teatrının sahəsi. Təşəkkür edirik. Buyurun. Çox sağ olun, xanım. Yaxşı deyilmiş əziz tamaşaçılar, bizə yeni qoşulan dəyərli izləyicilərimiz, bir daha xoş gördük sizin hər birinizi. Nəzərə alsaq ki, bir balaca vaxtın axır dəqiqələrinə yaxınlaşırıq. Nə qədər gözəl doğrudan da musiqilər dinləsək də, söhbətlər olunsa da, nə qədər əldə etdiyimiz şeylərdir, yüksək olsa da, amma bir həqiqət var ki, heç vaxt ruhu tam təmin etmir. Görünür, bəlkə də həyatda həmişə biraz natamamlıq da lazımdır. Yaxşı mənada biraz hissləri tam doydurmaq olmaz. Aclıq yaxşı elə bilirəm ki... Hər mənada. Yaxşılığa aparır insanı doğrudan. Deyir, köhnəsi olmayanın təzəsi olmaz. Mən istəyirəm ki, bugün bu fikri teatra bağlayam. Yəni, o mənada ki, bugün durduğunda əsərlər oynanılır. Bəlkə də oynanılası hələ çox əsərlər də var. Amma məzmun etibarilə repertuar sizi bir sənətçi olaraq bugün qane edirmi? Yəni, səhnələşdirilən əsərlərdən gedir söhbət. Bilirsiniz, var, əsərlər var, amma bizim hal-hazırdakı teatrımızın ən böyük faciəsi əvvəla baş rejissorun olmamasıdır və ikincisi də heç bir rejissorun olmaması faciəsidir. Yəni, mənə elə gəlir ki, Akademik Milli Dram Teatrının üzərində eksperiment aparmaq özü bir səhv siyasət idi. Çünki yeganə teatrdır ki, adətən ana teatr deyirlər, istəyir ata teatr olsun. 142 illik rəsmi tarix olan bir teatrın baş rejissoru yoxdur. Artıq 5 ildir yoxdur. Yəni, bilirsiniz... Nə ilə bağlıdır bu? Bilmirəm nə ilə bağlıdır. Hər halda... Mən bir dəfə bunu demişəm və yenə təkrar edirəm. İncəsənətin elə növləri var ki, onların emmə həddi var. Operadır, baletdir, teatrdır. Onların emmə həddi var. Ondan aşağı bıraxsan, onları geri qaldırmaq mümkün olmur. Və bugün həmən xəttin altına düşmək üzrədir teatr. Və ümid edirəm ki, çox demokratik və çox hürmət elədiyim bizim nazirimiz Əbəfəz Qarayev cənabları buna bir əncam çəkəcək. İndi biraz baş qarışıqdır, olimpiyada falan onu dərk edirəm. Amma çox ümid edirəm ki, bizim teatrı rejissorsuz qoymayacaq. O emməyə, ona görə biz səsimizi çıxardırıq. Ona görə bizim haqqımız yoxdur səsimizi çıxartmayaq. Çünki bunu biz köhnə nəsillərdən almışıq. Bəyəndiyimiz, bugün fəxr elədiyimiz aktorlarımızdan Həsən Ağa Turabovdur, Yaşar Nuridir, Siyavuş Aslandır və Məlik Dadaşovdur. Yəni, çox görkəmli, çox bir Şəfiqə Məmmədovadır. Bunlardan aldıqlarımızın müqabilində səsimizi çıxartmaya bilmərik. Biz görürük ki, teatr həmən həddən aşağıya inir. Rejissorsuz mümkün deyil. Hər hansı bir sahə ola bilər mümkündür, amma bu sahələr mümkün deyil. Ona görə onun aşağı inməməsi üçün səsimizi çıxardırıq. Və ümid edirəm ki, hər halda teatrın yaradcılıq, peşəkar yönünü rejissor təyin eləməlidir. Repertuar siyasəti də hansı aktor nə oynamalıdır, bugün nə oynamalıdır, səhər nə oynamalıdır. Və çox istəyirik ki, normal, boylu, buxunlu, səliqəli gənclər, həm qızlar, həm oğlanlar bizim teatrımıza gəlsin ki, keçid məsələsi həll olunsun. Söylədiyiniz doğrudur. Ola bilər vəzifəyə kimsə qoyula bilər, amma burada peşəkarlıqdan da gedir axı söhbət, peşəkar yanaşmadan da gedir söhbət. Təbii, idarə etmə var. Necə bilirsiniz, belə çıxır ki, zaman keçdikcə o peşəkarlıq azalır çoxalmaq əvəzinə ilə? Yəni, nə mənada bizim üçün deyirsiniz? Əlbəttə, elə aktor turpasından da gedir söhbətdir, rejissorlar heyətindən də gedir söhbətdir. Təbii ki, çox acınacaqlı haldır ki, bugün görürsünüz ki, artıq rejissorlar tapılmır, kino sahəmizdə axsamalar var, kino mütəxəssisləri yoxdur. Hansı ki, texnikan bugün çox güclü inkişaf eləyən bir dövrü yaşayırıq, amma hər türlü texnika var istəyirəm, amma onu istifadə eləyən yoxdur. Ona görə ki, bunlar bir yana göndərilmir, getmirlər, oxumurlar, öyrənmirlər, yəni bunları göndərmək lazım. Mən həmişə deyirəm, tutaq ki, 10 nəfər az çox kinodan anlayan bir gənci, lap elə Bollywood olsun, Gollywood olmasın, Türkiyə olsun, nə olur olsun, orada gedib bir ay, iki ay bir kurs keçsə, bir elə Moskva olsun, onlar bir şey öyrənsə, səhər o 10 nəfərin içindən 2 nəfər, ya 1 nəfər normal bir kino sahəsi üzrə. Bugün mütəxəssislərimiz artıq kino qrimiyorumuz heç yoxdur. Bir Elbrusdur, o təkdir, o da yaşdaşıb artıq. Yəni, ikinci rejissorlar yoxdur, assistentlər yoxdur, işıqçılı operatorlar artıq, kino operatoru profesional söhbət ondan gedir. Yəni, bunlara bir üz çevirmək lazımdır, daha diqqətlə yanaşmaq lazımdır. Ümid edək ki, biz ölmədən bunları görə biləcəyik. Əlbəttə, arzu edək ki, bu problemlər tez bir zamanda aradan qalxsın, amma hər halda Çağlaş Dünya Teatrına, bugün bizim Milli Teatra baxanda vəziyyət
Ola bilər natamamlıqlarımız olsun, amma müqayisədə necə görünürük sizcə? Teatrımızda böyüyən rejissorlar var, yox demək deyildir. Yəni onlar var və bu teatrı 1 ilə 2 ilə dünya miqyasında qaldıra biləcək insanlar var. Sadəcə onlara səlahiyyət vermək lazımdır ki, bu işi görsünlər. Vəssalam. Mənim heç bir siyasi ambisiyam ya bir istəyim, marağım yoxdur. Mən işlədiyim müəssisənin, teatrın, məmləkətimizin, millətimizin teatrının normal olmasını və bura insanların üz tutmasını, istəyərəkdən gəlməsini, necə ki Gürcüstanda var, bizdən dəfələrlə kasıb bir ölkədir və dünyaya açılmasını istəyirəm ki, bizim aktyorlarımız da normal yaşasınlar, dünya görsünlər və dünya teatrı ilə uzlaşsınlar. Çünki bunsuz mümkün deyil. Bu inkişaf dövrüdür, həyat da gedir, belə də olacaq. İnşallah olacaq, ümidimizi üzməyək. Düzdür, mən biraz pesimist xüsusiyyətli insanam, amma hər halda içində bir kiçicik qılıcmalar var ki, bizə deyirlər, tunelin sonunda bir işıq var ki, ona doğru getməliyik. Doğru. Ümumiyyətlə, sizə oynadığınız rolları xatırlasaq, bəlkə də sizə bu sualı çox veriblər. Mən də almaq istədim cavab. Bəlkə də o cavabınızı eşitməmişəm ondan da. Sizə tamlığı ilə ifadə edən hansı rolunuzdur? Yoxsa hansındasa nəsə var? Hələ yoxdur. Hələ yoxdur. Təbii ki, hər birində məndən nəsə var. Bu mümkün deyil. Çünki material olaraq mənim materialımdır, mənim ayaqlarımdır, mənim başımdır, mənim əllərim, mənim səsim. Ona görə nəsə mütləq olur. Təbii, qanə eləyən, mən bayaq dedim axı verilişimizin əvvəlində, qanə eləyən bir şey olsa, mən artıq teatrdan çıxıb getməliyəm. Obrazın təsirinə tez bir zamanda girirsiniz, amma təsirindən necə tez çıxa bilirsiniz? Yox, obrazın içinə deyək, təsirinə deməyim də. Yox, yox, elə düz dediniz təsirinə. İçinə, obrazın içinə heç kim girmir. İçinə olmur elə bir şey. Yox, ərdən çətin olan əsərlər olur, bilirsiniz, adam fikirləşir.